Yaşad Fondunun müdür müavini Rəbiyə Quliyeva buradadır, əziz dostlar. Xoş gəldiniz Rəbiyə xanım, sabahınız xeyir olsun. Çünki bilirik ki, bugün marafon olacaq İctimai Televiziyanın efirində 3 saatlıq canlı yayım. Xoş gördük. Bugün məsuliyyətli bir gündür, həm sizin üçün, həm bizim üçün. Əminəm ki, çox yaxşı hazırlaşmışsınız həm siz, həm də bizim komandamız. Elə istəyirəm bu barədə birinci sualımızı sizə ünvanlayaq. Bugün İctimai Televiziyanın efirində Sabah Saxlamayaq proqramında Yaşad marafonu baş tutacaq. Necədir işlər, necə gedir və nələr orada bizi gözləyir, təxmini bir həm də anons kimi olsun. Hər kəs salamlayıram, dəvətiniz üçün təşəkkür edirəm. İctimai Televiziya hər zamanki kimi bu məsələlərin işıqlandırılmasında çox böyük dəstək göstərir. Bu dəfəki marafonda ənənəvi surətdə görülən işlərimizin həm hesabatını təqdim eləyəcəyik. Bilirsiniz ki, bizim üçün hesabat çox önəmlidir. Biz həm Yaşad Qovaz saytında detallı hesabatlar yerləşdiririk, həm də televiziyalar, saytlar və digər üsullarla vətəndaşlarımıza mütəmadi hesabat verməyə çalışırıq. Ona görə bugünkü marafonda belə deyək, görüntülərin təqdim olunduğu, video materialların təqdim olunduğu, dəstək göstərilmiş şəhid ailə üzvləri və qazilərimizin çıxış edəcəyi, iştirak edəcəyi bir marafon olacaq. Onlar canlı şəkildə belə deyək də, özlərindən eşitmiş olacaq vətəndaşlar onlara göstərilən dəstək və ümumiyyətlə onların bu 5 illik həyat yolu barəsində həmçinin orada biz video materiallardan əlavə canlı bağlantılar olacaq. Çox da detallara vermək istəmirəm. Tamaşaçılarımızı dəvət etmək istəyirəm. Maraqlı olacaq. Ümid edirəm ki, hər kəs ekran başında olacaq həmin vaxt. Biraz məqsədimizdən, məramımızdan danışaq. Nədir məqsədimiz və ümumiyyətlə verdiyimiz mesaj bu dəfə nə olacaq, Rəbiyə xanım? Hesabat vermək və verdiyimiz mesaj odur ki, 5 ilin bitməsinə baxmayaraq, 5 il olmasına baxmayaraq, hələ də müalicə alan qazilərimiz var, hələ də səbir diləməli olduğumuz şəhid ailələri var. Çünki bu ağrı, acı onların həyatında ömürlük davam eləyəcək. Yəni, əlil olmaq, bu sənin ömürlük bir müalicəyə ehtiyacın olmağın deməkdir. Hələ müharibə əlillisənsə, ömürlük həm də sənin diqqət və qayğıya ehtiyacın var. Yəni, hamının bildiyi bir deyim var da, şəhidlər öləndə yox, unudulanda unudulur. Şəhid olanda yox, unudulanda ölürlər. Ona görə bax, bu şəhid ailələrini həm unutturmamaq, unutmamaq. Biz onsuz da görürük ki, biz unutqan xalq deyilik. Biz çox yaxşı xatırlayırıq hər şeyi və hər bir vətəndaşımız kiçik yaşlı uşağından tutmuş, böyük yaşlı yaşlımıza kimi onların yanındadılar. Həm də bunları göstərmək istəyirik ki, bu proseslər hələ də davam edir, biz hələ də dəstək göstəririk və siz də bizim yanımızda olmaq istəyirsinizsə, iyanələrinizlə öz dəstəyinizi göstərə bilərsiniz. Elə qeyd elədiniz Rəbiyə xanım, sizdəki 5 il arxada qaldı. Həm mən, həm Aynurun da adından bunu rahatlıqla deyə bilərəm ki, biz öz aramızda da bayaq bu barədə müzakirə elədik. Həm bir vətəndaş kimi, həm də bir jurnalist kimi biz özümüz də Yaşad Fondunun bu 5 ildə gördüyü işlərlə tanışıq, elə xalqımız da bir çox şey bilir. Lakin hədəflər bitmir, sizin də qeyd elədiyiniz kimi. Qarşıda başqa hansı hədəflər, hansı məqsədlər, hansı işlər, bəlkə xüsusi bir yeni layihələr ola bilər ki, düşünülür Yaşad Fondu tərəfindən. İstəyərdim biraz da bu barədə bizə məlumat verəsiniz. Müalicələr davam edir. Sağlamlığa qovuşdurmaqla bağlı hədəflərimiz yenə də olduğu kimi davam edir. Ümid edirik ki, tam şəkildə hər kəsi, tam da olmasa müəyyən qədər maksimalına çatdıra bilək. Təbii ki, dövlətimizin dəstəyi ilə, dövlət qurumlarının dəstəyi ilə. Bundan əlavə biz həmçinin əsas olaraq vətəndaşlarımızın dəstəyi ilə dövlət qurumlarının səhiyyə müəssisələrini nəzərdə tuturdum. Bilirsiniz ki, Yaşad Fondu icbari tibbi sığortanın xidmətlər zərfindən kənar xidmətlərin ödənişini həyata keçirir. Yəni, dövlət qurumları öz, belə deyək də, öhdəliklərini tam şəkildə yerinə yetirir bu barədə. Vətəndaşların dəstəyi ilə də biz digər dəstək tədbirlərini göstəririk. Bundan əlavə biz şəhidlərimizin övladlarının, həm də qazilərimizin, həm də şəhidlərimizin xanımlarının, digər ailə üzvlərinin təhsili ilə bağlı dəstək göstəririk. Onların təkcə maddi yox, həm də mənəvi yanlarında olmaq üçün müxtəlif layihələr edirik. Elə bu yaxınlarda intellektual marafon oldu. Yəni, bu ənənəvi surətdə davam etdiriləcək layihələrdən biridir. Burada əsas məqsəd sadəcə bir layihənin keçirilib bitməsi demək deyil. Əsas məqsəd təhsilə həvəsləndirmək, təhsil ətrafında, bilik, bacarıq ətrafında insanları toplamaq və onların gələcəyinə bu istiqamətdə dəstək olmaq və həmişə yanlarında olmaqdır.
hədəflərimiz gələcəyə Azərbaycan xalqının ən savadlı hissəsini, şəhid övladları olmasını çatdırmaqdır. Onlar bugün özəl ali təhsil müəssisələrində, dövlət təhsil müəssisələrində, xaricdə və yerli özəl liseylərdə təhsil alırlar və fond da sonuna qədər imkanları çərçivəsində onların yanındadır. Və onu da demək lazımdır ki, marafon təkcə maddi dəstək deyildir. Bu həm də mənəvi birlikdir. Bunun başqa bir gücü var bizim üçün, başqa bir anlamı var. Marafonda iştirak eləyəcəklərə bax bu mesajı ötürmək üçün də fikirlərinizi xahiş eləyəcəyik Rəbiyə xanım. Çünki üzr istəyirəm, bu mənəvi tərəfinə siz də toxundunuz, Aynurda toxundu. Biz özümüz də bir çox sujetlər, video materiallar izləmişik bu barədə ki, mənəvi dəstək ən az maddi dəstəyə qədər çox önəmlidir. Orada insan hekayələrini də biz çox görmüşük. Buyurun. Elədir. Bəzən biz hesabat verəndə qısa bir zamanımız olur. Hesabat sadəcə rəqəmlərdən ibarət olur. Amma insanlar o həyatları yaxından eşitdikcə, qazilərimizin öz döyüş hekayəsini, ondan sonraki və ondan əvvəlki həyatını, onların öz dillərindən eşitdikcə, şəhid ailələrinin hazırki durumlarını, onların övladlarının təhsillərini və uğurlarını eşitdikcə, mən fikirləşirəm ki, bu təkcə fondun uğuru deyil, bu siz demiş vətəndaşlarımızın uğurudur. Yəni, özlərinin bu hissədə bir rolunu gördükcə insanlarımız daha çox ürəklənəcəklər və canlı şahidi olduqda fonda daha çox dəstək göstərəcəklər. Çünki biz hər birimiz şəhid ailələri və qazilərimiz üçün ən yaxşısını diləyirik və hər yerdə də hər bir vətəndaşımız bunu səsləndirir ki, özümüzə arzuladığımızdan daha artığını onlar üçün arzulayırıq. Yaşad fondu da məhz budur. Özümüzə arzuladığımızın daha artığını arzuladığımız insanlara bu arzunun gerçəkləşdirilməsi üçün bir vasitədir. Fonda dəstək olarsak, fond da subyektlərinin yanında olacaq və öz dəstəyini göstərəcəkdir. Təşəkkür edirik Rəbiyə xanım, uğurlar arzu edirik Yaşad fonduna bundan sonraki fəaliyyətində də həmçinin. Hörmətli tamaşaçılar, siz ekranlarda QR kod görürsünüz hazırda və həmin QR kodu öz smartfonlarınız vasitəsilə skan edərək, oxutduraraq iyanələrinizi edə bilərsiniz. Məbləğin heç bir önəmi yoxdur. Əsas bu birliyimizi göstərmək və bu aksiyada iştirak eləməkdir. Axşam 17:00-dan 20:00-a qədər İctimai Televiziyanın efirində Sabah Saxlamayaq proqramında geniş bir marafon olacaq. Elə Rəbiyə xanım da bu barədə məlumat verdi. Hər birinizi aktiv olmağa və birliyimizi bir daha nümayiş etdirməyə dəvət edirik. Biz tariximizin müxtəlif dövrlərində bu birliyi xalq olaraq göstərə bilmişik. Yenə də göstərəcəyik. Buna heç bir şübhəmiz yoxdur. Təşəkkür edirik Rəbiyə xanım. Təşəkkür edirik Rəbiyə xanım. Bugünkü marafonda da.